ki, İlham Əliyevi Vladimir Putin qapıdan içəri buraxmaq istəmir. Deyəsən, İlham Əliyev Putinə nəyə görəsə və hansısa şəraitdə atıb və ya nömrə gəlmək istəyib və Putin də hirslənib ona deyib ki, gözümə görükmə. Görükməmək də olmur, görükmək də olmur, buna görə də İlham Əliyev depressiyaya düşüb. Depressiyanın daxili səbəbləri də var və hər şey bir xarici ölkə başçısının qəzəbinə tuş gəlməkdən yana doğmur. Daxili səbəblərdən ən yekəsi budur ki, gələn il dövlət büdcəsi dolmaya bilər və bu ehtimal çox ciddidir. Büdcənin kəsir və ya qısır qalmaq ehtimalı böyük olduğuna görə də Azərbaycanda babat pulu olan adamların hamısının günü qara gələcək. Bir çoxlarının başı gedəcək, bir çoxlarının da pulu gedəcək. İndi həmin adamlar özləri seçim etməlidirlər ki, pul getsin, yoxsa baş getsin. Hərçənd belələri də o qədər də çox deyil, deyək ki, bir az da nazirlərin paket maaşından kəsdilər, bununla çinədən dolmaz ki, amma doldurmaq lazımdır, yoxsa xiyar əyri bitəcək.